Milli Şuranın 8 oktyabrda saat 12'ye deyəsən orada zaman dəyişib, təyin elədiyi Saat 3 oldu. Saat 15'ə artıq müəyyənləşdirilmiş aksiya haqqında əlbəttə danışacağıq və dəyərli izləyicilər, bu əsnada əlbəttə sizə də müraciət edirəm ki, lütfən bir qədər daha fəal olun. Proqramı bəyənək və paylaşaq, daha çox insan bilsin konkret olaraq bu zəruri faktlar və hadisələr haqqında. Deyəsən, Bakı şəhər, deyəsən siz artıq, Bakı şəhər icra hakimiyyəti də bu aksiyanı razılaşdı keçirməyə. Tədbirə əlbəy, hazırlıq necə gedib və bu aksiya haqqında xüsusi olaraq nələri demək istəyirsiniz? Əvvəla Qənimət bəy, vurğulamaq istəyirəm ki, istənilən halda motivi nə olur olsun, bu müsbət bir haldır ki, mən artıq xatırlamıram ki, nə zaman olub ki, Azərbaycanda piket keçirilməsinə, hansısa konkret dövlət orqanına etiraz ifadə eləmək üçün razılıq verilir. Bu, o qədər uzaq bir müddətdə olub, ya da heç olmayıb ki, mən xatırlamıram artıq bunu. Və bu qədər indi repressiv şəraitdə Azərbaycan hakimiyyəti bunu eləməyə məcbur oldu. Bu, müsbət bir addımdır və mən öz Facebook səhifəmdə buna yazdım ki, bununla əlaqədar ki, bugünkü qərar göstərir ki, hətta İlham Əliyev hakimiyyəti də düzgün qərar verə bilər. Nəyin nəticəsində? Bizim xalq olaraq, hamılıqla tələbimiz və dünyanın tələbi üst-üstə düşəndə onlar da başa düşərlər ki, müqavimət göstərmək mənasızdır. Açıq hesab edirəm ki, öz baxımlarından da düzgün qərar veriblər. Bizim baxımdan da düzgün qərar veriblər. Əvvəlcə xatırlatmaq istəyirəm ki, biz niyə görə bu qərara gəlmişdik? Əziz həmvətənlər, biz bu ilin yanvar ayından sərbəst toplaşma azadlığımız əlimizdən alınandan 7 dəfə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişik. Mitinglər üçün yer istəmişik, verilməyib. Biz səbir nümayiş etdirmişik. Niyə söylədir səbir eləmişik? Çünki biz dinc olmağını istəyirik. Biz bilirik ki, həm hökumətin özü, həm də ən müxtəlif qruplar var ki, ölkədə müəyyən bir qarşı durmaların olmağında maraqlıdırlar. Biz onu nəzərə almışıq, çox təmkinli davranmışıq. 8 ay dözmüşük. Amma hər bir səbrin, hər bir dözümün bir həddi var, bir limiti var. Və biz artıq qərarımızı elan elədik. Buradan açıq şəkildə, elə sizin efirinizdən Qənimət bəy, mən buradan bəyan elədim ki, artıq xalq cəbhəsində Milli Şurada bütün müzakirələr başa çatıb, bizim artıq bundan sonra da bu konstitusion hüququmuzun əlindən alınması ilə barışmaq fikrimiz yoxdur. Biz 8 oktyabrda bu tədbiri keçirəcəyik. İstənilən halda keçirəcəyik. Qanunsuz mu keçirəcəyik? Xeyr. Bizim addımız istənilən halda qanuni olacaqdı. Onlar öz aləmində buna razılıq verməyə bilərdi. Amma axı konstitusiya bizə razılıq verir. Və biz açıq bəyan elədik ki, biz artıq o həddə gəlib çatmışıq ki, başqa bizə heç bir yol qalmayıb və biz artıq Bakı Şəhər İcra Hakimiyyətinin nə qərar verməyindən asılı olmayaraq məcburuq ki, birbaşa konstitusiya istinad edirik. Azərbaycan hökuməti də düşündü, Azərbaycan hakimiyyəti bunların hamısını hesabladı ki, yaxşı, Bakının mərkəzi, prezident aparatının 200 metrliyi, Bakı İcra Hakimiyyətinin qarşısında aksiya təyin olunub. Bu adamlar açıq deyirlər ki, bəli, biz başa düşürük ki, siz repressiv hökumətsiniz və bizim bu aksiyamız çoxsaylı həbslə müşayiət oluna bilər, amma biz buna gedəcəyik, başqa yol qalmayıb. Azərbaycan hökuməti düşünməli oldu. Müxalifətin avangard qüvvəsi həbsləri də gözə alıb. Xalq onların bu fəaliyyətini bir mənalı dəstəkləyir. Cəmiyyətin heç bir ictimai rəyə az çox təsiri olan təbəqəsindən, qrupundan, qurumundan müxalifətin bu addımına qarşı təpki yoxdur. Hətta müxalifətə qarşı olan hökumət nümayəndələri də argumentləşdirilmiş şəkildə niyə görə siz miting eləyə bilməzsiniz deyə bilmirlər və bir mənalı şəkildə ictimai rəyi uduzurlar müxalifətə, xalqla müxalifətin birləşməsinə, özlərini isə xalqdan tamamilə qopmalarına səbəb olurlar və bu vəziyyətdə mümkün olan, düzgün olan qərarı veriblər. Kaş ki, bundan sonra da belə düzgün qərarlar versinlər. Nə olmalı bu düzgün qərarlar? Bizim bu Bakı Şəhər İcra Hakimiyyətindən istədiyimiz hələ bizim əsl istədiklərimiz deyil. Biz Bakı Şəhər İcra Hakimiyyətinin qarşısındakı aksiyanı
miting azadlığı üçün eləyəcəyik. Orada bizim əsas tələbimiz bu olacaq. Amma bizim axı tələbimiz təkcə bu deyil, bu açardır prosesi başlamaqdan ötürü. Bizim əsas tələbimiz Qarabağla bağlıdır. Biz hökumətdən Qarabağı istəmək istəyirik. Biz meydanlara çıxıb 50 min adam İlham Əliyevdən Qarabağı istəyəcəyik. Deyəcəyik ki, niyə görə Xankəndində də gəlib Azərbaycanın ərazi bütövlüyünə qarşı bəyanat verəndə Paşinyanın cavabı verilmir? New York'da BNT tribunasında da ona cavab vermirsən. Döyüşçülərimiz öz təşəbbüsüylə basıb gedib istehkamları dağıdıb aprel döyüşlərində torpaqları alanda da onları geri çəkirsən. Ümumiyyətlə bu ölkənin ali baş komandanı varmı? Ümumiyyətlə niyə oturmursan orada? Biz bunu söyləmək istəyirik, bunu tələb eləmək istəyirik. Bunun üçün bizim azadlığımız olmalıdır. Biz çapulu istəmək istəyirik. Bəli, biraz əvvəl danışdıq. Bütün hamısı eş işrət içində. Ətraf hamısı milyarder, özlərinin vəsaitlərinin sayı hesabı yox. Bu gündə uğurlamaqda davam edirlər. Bu gündə təsəvvür edirsiniz. Elə bu gün Azərbaycan kütləvi informasiya vasitələri məlumat yayıblar. SOKAR'ın dövlət büdcəsi və özünün aldığı kreditlər hesabına 8 il ərzində dişliyi, bizə o qədər minnət qoyublar ki, Karbamid zavodu tikilir Sokarın Sumqayıtda. Azərbaycanın kənd təsərrüfatına dəstək olacaq. Həmin zavodun istehsal elədiyi kübrəni xaricilərə satırlar 160 dollara və ya 272 manata. İndi Azərbaycan deməli kənd təsərrüfatı nazirliyi ilə aqrolizinqlə müqavilə bağlayıblar ki, bizim fermerlərə satsınlar 420 manata. Xaricə satdığı 272 manata satdığı gübrəni bizim fermerə satır 420 manata. Hər tonunu 148 manat artığına. Bu gün, bax bu gün baş verir ha bu. Xəcalətini çəkmək əvəzinə, Qarabağ qazilərinə elədiyinə görə, dünyanın Azərbaycan hökumətinin korrupsiyası ilə bağlı dediyinə görə utanmaq əvəzinə, SOKAR'ın özündəki korrupsiya piramidasının xəcalətini çəkmək əvəzinə, dövlət büdcəsinin hesabına və kreditlərin hesabına tikilmiş dövlətə məxsus zavodun məhsulunu xaricilərə satdığından tonunu 148 manat bahasına bizim kəndçiyə satır. Bu adamlarda insaf varmı? İndi biz bu adamların korrupsiyasına son tələb eləməliyik mi? Bu vəziyyətdə təbəqələşmənin olduğu, bir tərəfdə harımlıq, sərbətin həddi-hüdudu yox, o biri tərəfdə insanlar 150, 160, 180 manat uşaq pulundan ötürü neçə müddətdir əlləri göydə kim mübarizə aparır, mübarizə aparır, kimin buna da cəsarəti çatmırsa Allaha yalvarır, dualar eləyirlər ki, heç olmasa hansısa prosesin nəticəsində uşaq pulu veriləydi. Bu milləti bu günə qoymaq olarmı? Bu millətin övladları niyə görə sahibsiz böyüməlidir? Niyə görə yarı aç, dərmansız, vitaminsiz, ərzaqsız, geyimsiz böyüməlidir? Biz bunu tələb eləmək istəyirik meydanlarda. Amma biz bunu tələb eləyə bilməkdən ötürü meydan olmalıdır. Yəni bizim Bakı Şəhər İcra Hakimiyyətinin qabağındakı tələbimiz hələ açardı. Prosesi açmaqdan ötürü. Biz o prosesi açandan sonra əsas proses başlayacaq. Seçki islahatı da ondan sonra gəlir. Tibbi sığorta da ondan sonra gəlir. Maaşların, pensiyaların artırılması da ondan sonraki tələblərdir. Bütövlükdə bu korrupsiya, rüşvət piramidasına etiraz etmək də. Məhkəmələrə, represiyalara etiraz etmək də, siyasi məhbuslara azadlıq tələb eləmək də, seçki islahatı tələb eləmək də bunun hamısı meydanlardan keçir, keçməlidir əziz əmmədənlər. Və onun üçün biz birinci o açarı açmalıyıq. O açar sərbəst toplaşma azadlığının təmin olunmasıdır. Ona görə bizim üçün bu qədər önəmlidir bu hüquqa nail olmaq və biz 8 oktyabrda artıq ilk addımı atmış olur. Və hökumət biraz əvvəl izah etdiyim səbəblərdən nəhayət o addımla barışıb. İndi mən hökumətə müraciət edirəm ki, növbəti addımları da düzgün atmaq lazımdır. Azərbaycan xalqı artıq sərbəst toplaşma azadlığından vaz keçməyəcək. Milli Şura, Xalq Cəbhəsi Partiyası, bizə bu mübarizədə dəstək verən əqidəli həmvətənlərimiz, sərbəst toplaşma azadlığının, millətin sözünün deyilməsi üçün gərəkən hər cür fədakarlığı edəcəyik. Nəticəsi nə olur olsun, bədəli nə olur olsun, hətta bizim aparacağımız bu mübarizə
kütləvi həbslərlə, biz qanunu pozmağa hazırlaşmırıq. Mən həbslərdən danışanda heç kim fikirləşməsin ki, aha, qanunu pozdular, ona görə həbslərdən danışırlar. Yox, biz qanunları pozmadan, konstitusiyaya istinad edərək aparacağımız mübarizə rejim represiv olduğuna görə bizə qarşı həbslərlə nəticələnsə belə biz daxili qərarımızı vermişik. Eşidirsiniz bizi? Biz daxili qərarımızı vermişik. Biz bu ölkəyə, bu millətə sərbəst toplaşma azadlığını gətirməkdən ötürü bütün ardıcıl olaraq addımları atacağıq. Amma əlbəttə ki, maksimum çalışacağıq ki, təxribatçılara da meydan verməyək. Maksimum çalışacağıq ki, hüquq çərçivəsində dinc mübarizəyə sədaqətli olaq. Biz dinc mübarizəyə sədaqətlə ardıcıl və prinsipial mübarizəni bir araya gətirmək niyyətindəyik. İkisi bir arada. Bizim dinc mübarizəyə sədaqətli olmağımız, zorakılığa qarşı olmağımız hər cür qadağa ilə barışacağımız mənasına gəlməsin. Və ya əksinə, bizim qadağalarla barışmayacağımız prosesin zor müstəvisinə keçməsinə şərait yaradacağımız mənasına gəlməz. Ona görə də biz israrla, doğru yolla, onlarla millətin qurtuluşuna səbəb olmuş yolla davam edəcəyik və mən əminəm ki, tezliklə bu ölkədə sərbəst toplaşma azadlığını alacaq. Hökumət dirənməsin. Dirənsə nəticəsi onlar üçün daha pis olacaq. Hə, nə olacaq bizim üçün? Biz onsuz da komfortu seçmiş adamlar deyilik. Tutaq ki, kimlərisə həbs elədiniz, kimlərisə fiziki zorakılığa məruz qaldı. Biz komfortu, rahat həyatı seçsəydik, heç bu yolda olmazdı. O bizim gözümüzə də deyil. Əgər 22 yaşlı Orxan Baxışlı həbs çəkirsə, əgər Gözəl Bayramlı bizim xalq cəbhəsinin mübarizə simvollarından biri illərlə həbsxanalarda ömrünü çürütdüsə, başqa xanımlarımız, başqa bizim mübariz insanlarımız illərlə o mübarizəni həbsxanada belə davam elətdirirsə, cəbhəçilərə, Milli Şura tərəfdarlarına, bu ölkənin qeyrətini çəkən mübariz insanlara artıq həbsxanada heç bir şey demək deyil. O mərhələni Azərbaycan xalqı kütləvi bir şəkildə keçib, xalqı qorxutma fikrinə düşməyin və nəhayət məsuliyyətinizi anlayın. Ona görə də hesab edirəm ki, 8 oktyabr mitingi aksiyası növbəti mitinglərin önünü açacaq, ona bir açar olacaq. Bu baxımdan 8 oktyabrda artıq bizim əldə elədiyimiz uğur, artıq razılıq verilib, yaxşı bir aksiya olacaq. Onu müşahidə eləyənlər də görəcək, çox sayda kütləvi informasiya vasitələri görəcək, bütün Azərbaycan görəcək bizim etirazımızı, şəhərin mərkəzində keçirilən bu etirazın şahidi 100 minlərlə insan olacaq, amma bu bir başlanğıcdır. Əsas məsələ ondan sonra davam eləməlidir. Və mən bizim həmvətənlərimizin hamısına müraciət edirəm ki, bu mübarizədə bizi tək qoymayın. Biz nə qədər çox olsa, yolumuz o qədər qısa olacaq. Çox aydın ifadə edirəm. Əgər biz yalnız cəbhəçilər, Milli Şura tərəfdarları, bir neçə müxalifət partiyasının aktivistləri, azsaylı vətəndaş cəmiyyəti fəallarının öhdəsinə bu işi buraxsaq millətcə, yolumuz uzanacaq. Açıq sizə deyirəm, səmimi şəkildə deyirəm sizə. Amma hamımız əlimizi bu daşın altına qoysaq, Azərbaycanı bu xəcalətli durumdan bir an öncə xilas eləməyi milli vəzifəyə elan eləsək, hamımız daxili qərarımızı versək ki, vətənin bu gününə görə biz utanırıq, bu utancdan xilas olmalıyıq və biz yüz minlər olsaq, sayılı günlərdə biz ölkəmizin önünü açarıq. Bütün qərarlar hamısı xalqımızın iradəsinə bağlıdır. Bütün qərarları, bax, siz verirsiniz, əziz xalqım. Siz əgər hamlıqla mübarizə qərarı versəz, sizi bu ölkədə durduracaq bir qüvvə yoxdur. Nə bu ölkədə, nə dünyada. Azərbaycan xalqı hamılıqla qərarını versə, o istədiyi qərarların icrasına nail olacaq. Yox, əgər hələ də fürsətçilər çoxluq təşkil eləsə, biz necə olsa özümüzü düşünək, daha səbiri çatmayan, artıq partlama xəddinə çatmış, artıq mübarizənin önündə olmaq qərarı vermiş on minlərlə insan getsin, bizim hamımızı xilas eləsin, fürsətçiliyinə qurşansaq, yenə ləngiyəcəyik. Ləngiyəcəyik deyirəm, demirəm ki, bu olmayacaq. İstənilən halda nəticə olacaq. İstənilən halda Azərbaycan bu sülalə hakimiyyətindən qurtulacaq. İstənilən halda bizim ölkəmizə də demokratiya gələcək. Bu, ümum bəşəri bir prosesdir. Amma bax, bizim sizlərlə birlikdə, hamımızın, bu müasir dövrün vətəndaşlarının borcu həll elədiyi məsələ ondan ibarətdir ki,
biz bu prosesi sürətlə aparacağıq, yoxsa uzadacağıq? Uzadacağıqsa taleyimizdən kəsiləcək, sərvətimizdən kəsiləcək, hüququmuzdan kəsiləcək. Hər bir ötən gün əlavə məşəqqət olacaq. Ona görə də seçim Azərbaycan xalqınındır. Mən ümid edirəm ki, Azərbaycan xalqının seçimi daha sürətlə, ləngimədən, sülalə hakimiyyətindən demokratiyaya keçidi təmin etmək olacaq. Deməli, cəmiyyətin bu aksiyaya münasibəti sizi təmin eləyirmi? Amma bərbaşdan deyim ki, açığı mənim diqqətimi çəkən bir qədər fərqli mülahizələr də oldu. Bəziləri bunun əhəmiyyətini azaltmaq üçün əşi piketli deyib üstündən keçirlər. Bəziləri orada məhdud sayda adamların iştirak edə biləcəyini qeyd edirlər. Yəni, belə fərqli münasibət çalarları da var təbii ki, amma ümumən bu aksiya ya münasibət, cəmiyyətin münasibəti sizi təmin edirmi və bu aksiya nələri nəzərdə tutacaq sonraki addımları ilə? Çox sağ olun, Qənimət bəy. Əvvəla bu keçiriləcək aksiyaya razılıq bir neçə saat bundan qabaq verilir. Bəli. Bir neçə saat bundan qabağa qədər bilinmirdi ki, razılıq olacaq, olmayacaq, amma biz cəmiyyətdən ciddi dəstək alırdıq. Bunu siz də şahidsiniz. İndi mən deməli nəzər yetirirəm. Bizim chat bölümünə o müzakirələrdə də hamı 8 oktyabr yazır, həddindən artıq böyük dəstək var. İnsanların ümumiyyətlə ovqatı açığı miting ovqatıdır. Mən dedim axı, bu bizim kompromisimizdir ki, biz hələ birinci addım olaraq balaca tədbirdən başladıq. Və indi görünür ki, düz də elədik, hökumətə də şans verdik, düşünsünlər, papaqlarını qoysunlar qarşılarına, düşünsünlər, bəlkə konfrontasiyasız biz bu məsafəni keçə bilərik. Bizim mesajımız bu idi. Amma biz qərarlıyıq. Konfrontasiya olsa da keçəcəyik. Amma bəlkə konfrontasiyasız keçək bu məsafəni. Biz bu mesajı verdik və indi əldə olunan nəticə göstərir ki, biz haqlı olduq. Və hələ bu günə qədər də bu aksiyaya razılıq rəsmən verilənə qədər də cəmiyyətin ən müxtəlif təbəqələrindən biz ciddi dəstək gördük. Buna görə mən Azərbaycan xalqına bu mübarizədə bizə dəstək olan 10 minlərlə soydaşımıza öz təşəkkürümü bildirirəm. Elə bu canlı yayınlara olan bax bu qədər böyük bir maraq, bu qədər insanların baxması, təqdir etməsi, bizim proqramlara hamılıqla dəstəyin ifadə edilməsi, onların paylaşılması, bəyənilməsi, orada yazılan şərhlər, bunun hamısı ictimai rəydir. İctimai rəy necə ifadə olunur ki? Sosial şəbəkələrdə ifadə olunur və bu bir mənalı şəkildə müsbətdir. Mən şəxsən xalqımızdan razıyam, Milli Şura və Xalq Cəbhəsi adından hər birinizə təşəkkür edirəm. Amma cəmiyyətin digər təbəqələrini, strukturlaşmış qruplarını təhlil edəsək, açılıb, onda deyə bilərəm ki, cəmiyyətin nisbətən strukturlaşmış təbəqələri bütövrüşdə cəmiyyətdən irəldə olmaq əvəzinə geridə qalır. Yəni, bugün müxalifət adına iddia eləyən, vətəndaş cəmiyyəti adına iddia eləyən, demokratik dəyişikliklər üçün çalışdığını iddia eləyən kəsimlər, qruplar, təşkilatlar daha bir mənalı şəkildə bu sərbəst toplaşma azadlığı ilə bağlı mövqeyi bildirməli idilər. Biz onlardan gözləyirdik bunu. Hələ də gec deyil. Bundan sonra heç olmasa fikirlərini ifadə eləsinlər. Çünki biz sərbəst toplaşma azadlığını yalnız cəhbəçilər üçün, milli şuraçılar üçün tələb etmirik ki. Biz bu azadlığı alanda hər kəsə verəcəyik. Üzür istəyirəm, bəlkə qeyri-təvazukar göründü. Yəni, hər kəs üçün, qədər, hər kəs üçün deyən əlbəttə. Bəli, hər kəs üçün. Bu günə qədər Azərbaycanda neçə yerdə miting imkanı olubsa, hətta deməli, matadromdan başlayaraq. Birinci dəfə Heydər Əliyev hakimiyyəti 98-ci ildə matadromda mitinglərə imkan verdi. Oradan qələbə meydanına gələnə qədər, Əzizbəyov heykəlindən orada yürüş eləyənə qədər, 20 yanvara qədər, o yürüşləri keçirənə qədər, ondan sonra təzədən o 20-ci sahənin özündə belə mitingləri alana qədər, sonra məhsul stadionuna gələnə qədər, bütün bu mübarizəni bir qayda olaraq biz aparmışıq. Yüzlərlə insanın həbsi bahasına olub, sonra digərlərdə çox rahatlıqla həmin gedib o məhsul stadionunda, qələbə meydanında mitinglərini keçiriblər. İndi də bu mübarizə cəhvəçiləri, Milli Şura tərəfdarlarının miting hüququnun təmin olunması üçün deyil, bütün qruplar üçün, bütün təbəqələr üçün, bütün ideoloji cərəyanlar üçündür bu. Və bir ölkədə sərbəst toplaşma azadlığı yoxdursa, o ölkədə heç nə yoxdur. Bir anlıq düşünün ki,
kimsə media azadlığı üçün tədbir keçirmək istəyir. Sərbəst toplaşma azadlığı yoxdursa necə keçirsin? Kimsə, tutaq ki, özünü millətçi sayan qruplardır. Hansısa Azərbaycanın milli maraqlarına zidd prosesə, dünya Azərbaycanlılara münasibətə, misal üçün, etiraz eləmək istəyirlər. Necə toplaşacaqlar sərbəst toplaşma azadlığı yoxdursa? Əgər hansısa liberal qruplardır, konkret olaraq hansısa qrupların həssas hüquqları ilə bağlı bir aksiya keçirmək istəyirlər. Ölkədə sərbəst toplaşma azadlığı yoxdursa necə keçirəcəklər? Kimsə korrupsiyaya etiraz eləmək istəyirsə, kimsə seçkiyə etiraz eləmək istəyirsə, kimsə əbədi hakimiyyətə etiraz eləmək istəyirsə, sərbəst toplaşma azadlığı yoxdursa necə edəcək bunu? Yəni, sərbəst toplaşma azadlığı əslində vətəndaş olmanın ilk pilləsidir. Əgər sərbəst toplaşma azadlığın yoxdursa, başqa hüquqları əldə etmən çox çətin olur, çox problemli olur, nəzəri olur. Ona görə də bu sərbəst toplaşma azadlığının təmin edilməsində açılıb bizim gözləntimiz var ki, özünü demokratiya tərəfdarı elan eləmiş hər bir şəxs nə eləsə, söz ilə, yazı ilə, şərh ilə, bəyanla öz dəstəyini ifadə etməlidir. Çünki bugün sərbəst toplaşma azadlığı bu ölkədə olsun deməyə cürəti çatmayan adamın haqqı yoxdur desin ki, mən demokratik dəyişikliklər tərəfdarıyam. İnanmıram mən şəxsən. Əgər sən bu ölkədə sərbəst toplaşma azadlığının olsun, olmalı olmağını deyə bilmirsənsə, deməli demokratik dəyişiklik tərəfdarı olman da səmimi deyil. Demokratik seçkidən ötürü çalışdığın da səmimi deyil. Dün problemlərin kökü sərbəst şəkildə etirazlar edə bilmək. Dinc etiraz hüququnun təmin olunmasına bağlıdır. Bu mənada Azərbaycan cəmiyyətinin dəstəyi tam yetərli olmasa da yaxşıdır. Tam yetərli niyə görə dedim ki, deyil. Çünki hələ də yüz minlərlə insan üçün bu mövzu yoxdur. Açıq danışaq. Əlbəttə ki, bütün başqa məsələlərə baxanda siyasi cəhətdən aktiv insanlarımız 7 min, 8 min insan bu prosesi bir qayda olaraq canlı yayınlarda izləyir. Bunlar dəstəklərini ifadə edirlər. Amma bu ölkə görünmək 10 milyondur. Özü də bu internetdə məkanın da fərqi yoxdur. Harada olursan, ol internetdə ola bilirsən. Niyə 100 minlərin prioriteti deyil bu məsələ? Deməli, hələ xalqla da işimizin böyük bir hissəsi qarşıdadır. Amma strukturlaşmış qruplar, təşkilatlar, təbəqələr daha həssas, daha adekvat yanaşmalıdır. Bizim umacağımız var. Cəmiyyətin özünü demokratik kəsimi hesab edən hissəsi mütləq fundamental hüquqlardan yana olmalıdır. Ölkədə azadlıqlardan yana olmalıdır. Ölkədə azadlıqlardan yana olmadan bu ölkəni müsbətə doğru dəyişmək olmaz. Bu aksiya təbii razılaşdırıldı sərbəst toplaşma azadlığının təmin olunması tələbi ilə, amma deyək ki, bundan sonra da Bakı Şəhər İcra Hakimiyyəti sizin tələb etdiyiniz mitinglərə icazə vermədi. Neyəsiz? Yenidən davam eləyəcək. Yenidən davam eləyəcəyik və Azərbaycan Konstitusiyasına istinad eləyəcək. Azərbaycan Konstitusiyasının yeri gəlmişkən, əgər deməli 8 oktyabrda aksiyaya razılıq verilməsəydi, burada bir sirr açım ki, piketə gələn cəbhəçilər əllərində plakatdan çox Azərbaycan Konstitusiyası götürəcəkdilər. Konstitusiya bizə bu hüququ verir və biz o Konstitusiyaya birbaşa istinad eləyəcəyik və Azərbaycanda sərbəst toplaşma azadlığının təmin olunmasına nail olacaq. Ola bilər, müqavimət göstərsələr bu biraz vaxt ala bilər. Amma biz onu alacaq və geri gəlmişəm. Azərbaycan hökumətinə ziyandır ki, biz onu çətin mübarizə ilə alaq. Çünki çətin mübarizə ilə alandan sonra ola bilsin elə ilk mitingdə bir 100 min, 200 min adam toplaşdı meydana. Onda necə olacaq? Bir düşünün bu barədə. Sizin özünüzün də marağınıza hökumətə yönəlirəm mən. Marağına uyğundur ki, proseslər addım addım davam eləsin. Dinc müstəvidə davam eləsin. Necə ki 8 oktyabrda bizim konstitusion hüququmuzu etiraf elədiyiz. Ondan sonra bizim miting müraciətlərimiz olacaq, onu da qəbul edin. Qəbul eləməyəcəksiniz, yenə dayandığımız yerdən davam eləyəcəyik. Bizim azadlıqlarımızdan vaz keçmək fikrimiz yoxdur.